izleyicilerim. Bu günsü de Zabraqda yola yaxın mərkəzi kanalizasiya sistemi olan yerdə iki sot yarım torpağın içində yerləşən bir çopaqlı yaşayışlı özünə tikilmiş bir evi sizə təqdim edirəm. Əzizlərim, ev tərkibi yurttaşlar inşa olunur. İndi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunur. Evin qiyməti 65 min manatdır. Sənədi bələdiyyədir. Real alıcı üçün endirim verilməsi tərəfindən olacaq. Hər kim alsa Allah xeyrini versin. Bu bizim dəhlizimiz. Burası mətbəx. Bu qonaq otağı da əzizlərim görürsünüz. Xanım da sağ olsun, evə çox yaxşı baxır, təmiz evdir. Bu sanuzel. Bu yataq otağı. Yenə ailə otağı. Əzizlərim, birinci 65 min manat dedi. Evin içine gəlib söhbətdən sonra 63-ə endirmişəm. 63-lə gəlib biraz da yaxın siz yedirəsiniz. Hər kim alarsa Allah xeyrini versin.